mübarəkdir mənziliniz. Sevinirik hər birimiz. Arzumdur ki, bu mənzilə təzə gəlin gətirəsiz. Torbada pişik var. Onda mənə bir çay süz, şirin çay içmək istəyirəm. Bəh, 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 bəh. Sərvinas xanıma zəng eləyə bilərsin. Gəl mən sənə fotokolleksiya göstərim. Çox deyil, vərəqlə. Belə bir yuxu görürəm, hə? Çınar müəllim, mən çox şey bilirəm. Məsələn? Səmədi işə götürəndə qoyduğunuz şərt. Fəxri ilə Məryəmi ayırmağa.